Salam əziz izləyicilər. Berlin aeroportundayam. Jurnalist Əfqan Muxtarlı gəlib ailəsi ilə birlikdədir. Hazırda canlı yayımında siz Meydan TV-nin və çalışıb sizə Əfqan bəyi danışdıracağım. Çox az qalıb. Budur Əfqan Muxtarlı dostları ilə birlikdə. Gəl bunu al da bir dənə. Çəkin az. Hello. Hi. Yeah, so. Afgan, Meydan TV-nin hal-hazırda canlı yayımındasan. Nə demək istəyirsən? Ürək sözləri. Bakıda səni gözləyən dostlar var, əzizlər var, nə bilim, azərbaycanlılar var, jurnalistlər var. Sən ürək sözləri eşitmək istəyərdilər. Üç il müddətində. Biraz qabağa gəl, ki, səs yaxşı gəlsin. Üç il müddətində mənim hər dəqiqə təşəkkürüm üçün, sizə dostlara təşəkkürüm. Həbsdə mənə tək qoymurlar. Kifayət qədər Azərbaycan cəmiyyəti məni yenən olubdur, olan səhətini atırlar. Mənə mənə olubdur, mücadilə edirlər. Hər dəqiqə, hər dəqiqə təşəkkürüm üçün, yəni ki, ətraflı həbsdə olan başımda açıqlıqdan olanlar barədə açıqlama verəcəm. Ayrı-ayrı indi eskəsin adını çəkdik, başqa dostları pisləməlisəm də, çünki yaddan çıxacaq dostlar. Amma ümumilikdə Azərbaycan xalqından, xüsusən dostlarımızdan çox razıyam. Azərbaycan müstəqil mətbuatından düzdür. Əlin barmaqları sayı qədər müstəqil cümləsi var Azərbaycan. Böyük fədakarlıq edirlər. Azərbaycan müxalifətinə təşəkkür edirəm ki, son 10 ildə bunlar üç kəsmək qəhrəmanlıq edilir. Bu qədər başlıq üçün hakimiyyətin demokratikalla dəyişilməsinin başlığının alınması müqabilində Azərbaycan müqabilində günə qədər demokratik dəyərlərindən imtina edən bir mübarizənin başlıq formalarına keçmir. 30 ildən artıq davamlı şəkildə demokratik ideyalar, sadiq alaraq avtoritar və avtoritar yox, daha doğrusu ki, diktatur rejimində mübarizə aparmaq ciddi fədakarlıq tələb edir. Hər bir müxalifətçiyə ayrı-ayrı noxuda təşəkkür edirəm, bağırma basıram. Azərbaycanda vəziyyət həddindən artıq çıxıb, bir pisdir. Yəni, bu şəraitdən mübarizə atılmalıdır. Bu şərtlər altında müxalifətçiyə demək üstü qəhrəmanlıq tələb edir. Əfqan, pes sağlamlığı nədir? Ən vacib sağlamlıq. Sağlamlıq normaldır, yəni ki, belə ciddi şikayətim yoxdur. Həbs, indi yəqin ki, yoxlamalardan keçəcək ki, həbsxanada xüsusilə bir təzə xəstəlik baxmışam, tapmamışam, bilmirəm. Amma belə normal hiss edirəm. Normal hiss edirsən. Bəs Əfqan, Tiflis-Bakı-Bakı-Berlin reysi haqqında nə deyə bilərsən? Valla, necə ki, mənə Tiflisdən aparmışdılar Bakıya. Eyni ssenari ilə də romanındakı yerləşən 16 saat cəzə çəkmə müəssisəsindən çıxarıb Berlinə göndərdilər. Yəni ki, orada başıma torba salıb. Bakıya aparmışlar, burada bəhbəmlə Berlinə yola saldılar. Belə fərq onda oldu. Yəni, amma belə ümumilikdə təsiratı çox istərdim ki, ən azından bir 10 gün, 15 gün qalım. Ailəmi yanında olum, anamı yanında olum. Dostlarımı görüm ki, o dostlar ki, 3 il mənim bütün kaprizlərimə gözüblər. Mənim bütün nazımı çəkiblər. Həbsxanada olan adam biraz kaprizləri çox olur və çətin olur. Məsələn, bir saat nəsə gecikəndə, bir dediyin şey düz gəlməyəndə əsəbləsir. Belə çətindir həbsxanadakı adamı yola vermək. Xüsusən də Samir Əsədliyə təşəkkürümü bildirirəm ki, 3 il ərzində davamlı şəkildə mənə kapizdərmə gözüm. Sağ olsun. Əfqan, bundan sonraki standart suallar da bağışda. Yəni fəaliyyətin, nə bilim, jurnalistika fəaliyyəti, araşdırmaçı jurnalistika fəaliyyəti. Davam edəcək. Sonuna qədər necə idi? Belə davam edəcək, amma biz mübarizə üsullarını bir qədər dəyişməliyik. Biz daha çox aktiv olmalıyıq. Biz həm
özümüzü mühafizə etmək baxımından, həm jurnalistika baxımından yeni qaydalara keçməliyik. Mənə elə gəlir ki, biz ciddi dəyişməliyik. Çünki Azərbaycandan çox uzaqda Avropada oturub, Azərbaycanla bağlı ciddi jurnalistikanı, yaxud ciddi müxalifətçiliklə məşğul olmaq qeyri-mümkündür. Mən hesab edirəm ki, Azərbaycanın sərhədlərində olan ölkələrin birində biz yenidən qrup formalaşdırmalıyıq və bu istiqamətdə araşdırmalar aparmalıyıq, biz işimizi bərpa eləməliyik Qafqazda. Əfqan, çox sual verilir, bağışda səni yoruram, amma həm şərhlərdə də yazılır falan. Hər hansı bir şərt qoyulubmu sənə? Mənə sözün açığı nə şərt, nə İlham Əliyevin adını əldə yazmaq, nəsə təhdid eləmək, bu şeydən heç biri olmur. Mən deyim ki, mənə xüsusi həbsdə olanlar xüsusi təzyiqlər idi, fiziki təzyiqlər olur, mənəvi təzyiqlər olur. Olmuyub belə şey. Xüsusən də azadlığa buraxılmağın ərəfəsində vəziyyət tamamilə dəyişib, daha yaxşılığa doğru özümün belə bu həbsxana terminini desək, yaşayışımı qurmaq baxımından müsbətə doğru dəyişib. Bir sıra qadağalar üzərimdən götürülür. Yəni, mən belə deyim ki, xüsusi bir şərt irəli sürülmür mənə. Mənə onları narahat edən yeganə məsələ Azərbaycan hakimiyyətini mənim çıxdıqdan sonra bu həbsdə olduğuma görə söhüşdən geniş istifadə eləməyim, hakimiyyəti təhkimlə tənqid eləməyim olanlar haqqında. Bu mövzu mənim heç vaxt mənim eksikonlu söhüş olmuyor. Ya yazılarımda, ya Facebook statuslarında, ya belə şəxsi danışıqlarda Azərbaycan hakimiyyətini söhüşlə tənqid eləməyi şəxsən özüm ehtiyac duymam. Çünki Azərbaycan hökumətinin kifayət qədər tənqid ediləsi, faktlarla tənqid ediləsi səhvləri var. Səhvləri yox, Azərbaycan xalqına var, cinayətləri var ki, biz onları açıb göstərə bilərik, söhüşləməyə, təhkirləməyə. Etməmişəm, yenidən sonra da etmək fikrim yox. Narahat hakimiyyətin mənə azad etmək ərəfəsində narahat olduqları məsələ ancaq bu olur. Bu istiqamətdə məndən söhbət deyib, başqa heç bir şərt, heç nə qoyulmuyor. Yəni, mən tanıyan adamlar bilirlər ki, heç kəsindən mən şərtlə razılaşan adam deyiləm. Yəni, mən ki, belə deyək, Əliyevdə rejimi yox, hətta ən yaxın dostlarımla da belə məndən şərtlə danışam ki, imkan verməmişəm. Ya da ki, mən də heç kəsə öz fikirlərimi diktə eləmək fikrində olmamışam. Onlar amma narahat edilən məsələ buydu. Amma şərt, hansısa bir öhdəlik, hansısa bir yumuşalma, sən loyal ol, kim, bu kimi təkliflər olmuyor. Mənlə danışan adamlar bəziləri deyib ki, biz azoqlaya gələndə səninlə görüşə bilərik mi? Mən jurnalistəm, istənilən adama açıqam. Azərbaycan hakimiyyətinin qarşısında öhdəliyim olmadı. Azərbaycan müxalifətinin qarşısında, ya hansısa bir mətbu orqanın baş redaktorunun qarşısında da öhdəliyim yoxdur, kimdən görüşmək. Və bütün fəaliyyətim şəffaf olub, indidən də bəyan edirəm ki, Azərbaycan hökumətində kimsə desə ki, mən Berlində yaxud da desə səndən görüşürsə, mən imtina eləməyəcəm görüşürsə. Amma şərt filan, heç kəsin qarşısında nə şərt götürməmişəm, öhdəlik götürməmişəm, ya da heç kəsə belə bir imkan yaratmamışam ki, mənim nə şərt edilməyəm. Çox sağ ol, bəy. Son nə demək istəyirsən? İzləyicilər də izləyir bu dəqiqə meydan çıxdı. İzləyicilər izləyir, Azərbaycan cəmiyyəti aktivliyi artırmalıdır. Mən başa düşürəm ki, Azərbaycan hakimiyyəti xüsusilə çox qəddar bir hakimiyyətdir. Yəni, Əsəd rejimindən fərqi ondan ibarətdir ki, Azərbaycanda silahlı üsyan yoxdur ki, bu milləti millət olaraq qırıb axırına çıxsınlar. Mahiyyət etibarilə eyni düşüncədə olan insanlardır. Amma bütün baskılara baxmayaraq, Azərbaycan xalqı öz övladlarını, müxalifətçiləri, müstəqil jurnalistləri meydanda tək qoymamalıdırlar. Güllə altında tək onları göndərməlidirlər. Xalq da qalxmalıdır, xalq da öz övladları ilə bir cərgədə durmalıdır, mübarizəyə qoşulmalıdır və mübarizəyə qoşulmasalar Azərbaycan xalqının gələcəyi olmayacaq. Bu xalqın gələcəyi olmayacaq. Bu Azərbaycan dövləti ilə dövlətçiliyi şübhə olmayacaq. Onsuz biz kifayət qədər qonşumuzda olan belə deyək, böyük imperiyaların təsiri altında həm İranın, həm Rusiyanın ciddi təsirləri var. Primakov üçün anım gecəsi keçirən, inşa müsabiqəsi keçirən bir şəxsin Milli Məclisə sədr qoyulması dəhşətli dərəcədə biabırçı bir çox. Azərbaycan xalqına, xüsusilə ki, mən yaşlı olan, məndən yaşlı olan nəsil
Çox gözəl bilir ki, Dağlıq Qarabağın ermənilərə təslim olunmasında Pirmakovun müstəsna xidmətləri olur. 20 yanvar hadisələrində müstəsna xidmətləri olur. Azərbaycanın müstəqilliyinə zərbə vurulmasında müstəsna xidmətləri olur. Belə bir Azərbaycan xalqının düşməninin anım gecəsini keçirmək, onun xatirəsinə inşa yazısı yazdırmaq və ən dəhşətli məsələ bundan ibarət ki, o inşanı yazan adamlar heç biri Pirmakovu tanımırlar. Nə Pirmakovun şəxsiyyəti, nə Pirmakovun siyasi fəaliyyətində Azərbaycan xalqına vurduğu zərbələri tanımırlar. Bu gənclərə məcburi qaydada bu müsabiqə keçirmək və bu adamın da milli məzhəb Azərbaycan cəmiyyətini tanımadığı, heç bir ictimai siyasi fəaliyyəti olmadığı, siyasi arenada olmayan bir adamın Azərbaycan qanunverici orqanının sədri seçilmək dəhşətli dərəcədə pis bir haldır və Azərbaycan xalqı bu hala susur. Və hesab edirəm ki, bu xanım nə İlham Əliyevin, nə Mehriban Əliyevanın komandasında deyil və Rusiyanın təsiri altında Milli Məclisə sədir gələn adamdır və yəqin ki, yeni formalaşacaq Nazirlər Kabinetində də Ramiz Mehdiyevləri əvəz edəcək. Rusiyanın 5-ci kolonu xeyli adam olacaq. Əfqan Bey, siz Azərbaycanda niyə qoymadılar qalasız? Valla, onun izahı verilmədi mənə. Nəyə görə Azərbaycanda qala bilmədim? Yəqin ki, hakimiyyət mən Azərbaycanda olmağımdan narahat. Mənim üçün aydın deyil. Mən yəni ki, böyük bir partiyanın sədri deyiləm mən. Geniş kütlələr mənim arxamca heç vaxt getmir. Yəni, belə bir iddiada da olmamış. Görünür ki, düz sözü deyən adamlar. Sadəcə olaraq düz sözü deyən adamların Azərbaycanda qalmasını istəmir. Mən demirəm ki, böyük yazılar, araşdırmalar yapın. Ən sadə, ən hamının bildiyi həqiqətləri dilə gətirən adamların belə Azərbaycanda bunlar qalmasını istəmir. Mən bu baxımdan gəlir. Çox sağ ol, Əfqan. Çox sağ ol, var ol. Mən istəyirdim ailə üzvlərimə, Leyla xanımı qısaca. Leyla, bir iki kəlmə. Təsiratlarımı almaq istəyirdim. Nə düşünürsən? Salam. Səni danışdıracağım. Həbsxanada olmağa haqq eləmirdi. Yəni, bu 3 il əslində bizim həyatımızdan uğurlanmış bir oldu. Bunu heç şeylə kompensasiya eləmək mümkün deyil. Yəni, o saxta ittihamlar da həbsdir. Hamı da bilir, o Gürcüstandan uğurlanaraq gətirilmişdi. Yəni, buraxmaq üçün gec belə qaldılar, belə deyil. Daha öncədən buraxmaq. Çünki bu ittiham, ona qarşı olan ittihamların saxta olduğunu hamı bilir. Bunu boynuna almayan bir dənə Azərbaycandan gücüsü. Onlar da işin içindəydilər, əl bilirlər. Ona görə boynlarını almadılar. Elədiklərini necə boynuna çox sağ ol, Leyla. Təşəkkür edirəm. Nuray, nə demək istəyirsən? Heç nə. Ata gəldi, gördün onu. Darıxmışdın. Ürəyim belə partladı. Ürəyim partladı? Başqa nə demək istəyirsən? Ataya heyecanlandım, çox gözləmişəm. Mən atanı bir gün görmək istəyirdim. Bir də ata gəldi. Çox sağ ol. Çox sağ ol. Sağ ol. Sabah çox gözləmişəm. Əziz izləyicilər, Meydan TV-nin efirində araşdırmaçı jurnalist Əfqan Muxtarlı idi. O şərti azadlığa buraxılaraq Almaniyanın paytaxtı Berlin şəhərinə göndərilib və hal-hazırda biz canlı yayında onun dediklərini və düşündüklərini sizə təqdim etdik. Gecəniz xeyrə qalsın. Hələlik.